Salam, hər vaxtınız xeyirli olsun. Kanal 3-ün efirində ötən günlərin maraqlı hadisələri, müsahibələri, qalmaqalları ilə zəngin media xülasəsini izləyirsiniz. Başlayaq, artıq neçə həftədir ölkə gündəminin ən çox danışılan, mübahisələrə və çoxlarının hiddətinə səbəb olan şəhid ailələrinə verilməli olan qan pulu məsələsi ilə. Bəli, vətən uğrunda canını qurban verən, qanı dünyanın heç bir pulu ilə müqayisə olunmayacaq dərəcədə müqəddəs olan şəhidlərin qan pulu ilə. Ailələrinin sosial durumunu az da olsa düzəldə biləcək bu vəsaitin şəhid ailələrinə verilməsindən yayınılır. Gah Fazil Mustafa, gah Hadır Əcəbli, gah da Prezident aparatının nümayəndələri ilə görüşən şikayətçilər artıq üçüncü dəfədir ki, aksiya keçirirlər. Artıq millət vəkillərinə inanmayan aksiyacılar bu dəfə aksiyanın marşrutunda dəyişiklik edərək birbaşa Prezident aparatının qarşısına gediblər. İlk aksiyadan bu yana eşitdikləri vədlərə əməl olunmaması hamının qəzəbinə səbəb olmuşdu. Necə deyərlər, səbir kasası dolmaq üzərə idi. Ay oğlum, mən 11 minmi versin, şəhid vermişəm. Uşaqlarımın ehtiyacı var. Uşaqlarımın ehtiyacı var. Evimin, eşiyimin hamısı bu millət adından danışıram. Bizim ehtiyacımız var o pula. Biz pulumuzu kəsməsinlər. Prezidentimiz qərar verib ki, bu pulu verilsin. Biz istəyirik o pul bizə verilsin. Biz o pulu almamışıq. Prezident aparatında onları qəbul edən şəxsdən narazı olan aksiyacılar məmurları xalqı prezidentə qarşı qoymaqda susladılar. 1 milyona ayət yeyinlər, 1 milyona ayət yeyinlər. 11 min, heç 11 min istəmirik. Evi də veririk, üstündə 11 min yox, 100 min veririk. Gəncliyimizi qaytarsın, ailəmizi qaytarsın, sevincimizi qaytarsın. Bu ananın ah naləsini necə götürəcəksiniz? Ay məmurlar, ay Milli Məclisin qapı-qapı düşüb, bizi deputat seçin, sizin arxanızda sizi deyən məmurlarımız, deputatlarımız, vəkillərimiz, haradasınız? Sola keçəndən sonra, seçiləndən sonra, o qırmızı kreslonun arxasında oturandan sonra hamı yaddan çıxdı. Verdiyiniz vədlər harada qaldı? Utanmırsınız. Heç kəs. Birimizi savadsız elirlər. Birimizi, ondan sonra sən bilirsin də, Əli danışdı bizə. Bir köpüklük adam deyil. Əli kimdir ki? Əli kimdir? Nə işlə baxırım? Nə bilirəm? Mən bilirəm. Qəbul dostu qəbul. Qəbul edir. 100 dəfə qəbul edir. Biz bu yandan da yırtmaqda və gəlib. Bir də işimizə baxırlardı ya. Biz bozulmalıdır. Biz oturub xanım kimi uşaqlarımızı saxlamalı qadınlar idik. Bizi küçələrə, düzlərə saxlamalı bu məmur biqriyyətlərdir. Vətənsizlərdir, ermənilərdir. Ermənistan saxdı bəyəm, gündə nümayiş eləyək burada. Prezidentimizə qardışı niyə qoydular bunlar bizi? Ancaq bunların məqsədi amalı prezidenti yıxmaqdır. Bunlar çünki belədirlər. Bizim prezidentimiz bizə arxa olub həmişə. Digər aksiyalarda olduğu kimi bu dəfə də etirazçıları polis qarşıladı. Amma bundan öncəki aksiyalardan fərqli olaraq bu dəfə onları heç kim qəbul etmədi. Dəmir barmaqlılar arxasında qalan xalq, şəhidlər ölməz vətən bölünməz şüarını səsləndirməklə səslərini məmurlara çatdırmağa çalışdılar. Hiddətlənən aksiyacılar Hadır Əcəblinin onları aldatdığından giləyləndilər. Şəhidlər ölməz, vətən bölünməz. Şəhidlər ölməz, vətən bölünməz. Azərbaycanda şəhidlərə qiymət verilmir. Hadır Əcəbli bir saat söz danışdı. Mən orada bir dənə cümlə tuta bilmədim. Bilmir nə danışır. Özü də bilmir nə danışır. Çünki cəmaatın başını qatır. Cəmaatın başını qatırlar. Xahiş edirəm, tələb eləyək. Hadır Əcəbildən söz düşmüşkən, Hadı müəllimin şəhid ailələri qarşısındakı çıxışı və onlara münasibəti vəkil Aslan İsmayılovun hiddətinə səbəb olub. Facebookdan canlı yayıma çıxan Aslan İsmayılov tənqidlərini dilə gətirib. Hadır Əcəblinin şəhid ailələri ilə görüşlərini gördüm və danışıqları, onu bəlkə 2-3 dəfə dinləmişim. İmkanı olanlardan istəyərəm ki, onu dinləyəsiniz. Dinləyəsiniz və görəsiniz ki, bizim vətən uğrunda canını qoymuş balalarımızın, qardaşlarımızın, şəhidlərimizin atanalarına, bacı qardaşlarına hansı hörmətsizlik olunur, hansı saymamazlıq olunur. Bundan sonra biz Qarabağı azad etmək istəyirik. O Hadır Əcəblinin orada cilddən cildə girməyinə baxın. O insanları sadəcə dolamağına baxın, artistliyinə baxın.
Və ən dəhşətlisi Hadi Rəcəbli haqqını tələb edən şəhid ailələrinə qarşı sual verir, sizi kim qızışdırıb buraya gətiribdi? Onu utanmaq lazımdır. O mənim üçün təhqir idi. Hesab edirəm, bütün xalq üçün təhqir. Şəhid ailəsi qan puluna ehtiyacı olanlar gedir haqqını tələb etməyə. Hadi Rəcəbli deyir ki, sizi kim qızışdırıb buraya salıb? Aslan İsmayılovun sözlərinə görə Hadır Əcəbli insanların pullarını istəmələrini pul davası etmək kimi qələmə verərək onları təhqir edib. Orada bəzi epizodlar olur ki, deyir 93-də, 94-də meyitlərimiz üstümüzə gəlirdi, bizim heç pul gözümüzə görünmürdü. Hadır Əcəbli növbəti artistini eləyib deyir, onda deyir insanlar pula görə getmirdi. Yəni, ora gələnləri təhqir edir ki, siz gəlib burada pul davası deyirsiniz. Sanki Hadır Əcəbli öz dədəsini yaxud Milli Məclisin pulunu insanlara verir. Vallahi bu qədər olmaz. Bu yazıq milləti bu qədər təhqir eləmək olmaz. Bu qədər alçaltmaq olmaz. Doğrudan mı bizdə insanlıq yoxdur artıq? Doğrudan mı biz bütün insani keyfiyyətlərimizi itirmişik? Və orada o zəll olanlara indi 25 ildir bunu gözləyib, bir gün də alçaldılanları görmürük. Hadı müəllimin səsləndirdiyi bu Milli Məclisin problemi deyil fikrinə münasibət bildirən Aslan İsmayılov, Hadı Rəcəbini yalan danışmaqda ittiham etdi və problemin həll olunmamasının günahını Milli Məclisin savadsızlığında və şəhid ailələrini qruplara bölməkdə gördü. Gözünün içinə qədər Hadı Rəcəbini yalan danışır. Deyim, yalanı nədədir? Bu problem uzun sürən olduğundan, yəni Milli Məclisin savadsızlığından deyim, ya bilərəkdən provokasiyasından deyim, o ki, şəhid ailələrini bir neçə yerə böldülər. Böldülər 97-yə qədər şəhid olmuşlara düşmür. Polis nəfəri olub Qarabağ müharibəsində şəhid olanlara düşmür. 97-dən bu yana şəhid olanlara düşür. Yaxud o sığorta pulu alanlara düşmür, sığorta pulu almayanlara düşür. Bu məsələnin araşdırılmasına çox böyük zaman tələb olunacağını deyən Aslan İsmayılov bunun şəhid ailələrinə hörmətsizlik olduğunu dilə gətirdi. Qarşıya məhkəməsi bütün suallara cavab verdi və Milli Məclisə tövsiyə elədi ki, bu günə qədər elədiyi savadsızlığı aradan qaldırsın. Yəni, sığorta puludur, şəhid polisdir, bu ayrı seçkiliyi aradan qaldırılsın və hamı, hamısı şəhiddir və hamısına da o qan pulu düşür. 4 il keçir o qərarın üstündən. Gün Hadır Əcəbli orada artistlik edib insanlara deyir ki, gedin icra başçılarının yanına, mənim, gedin orada sosial sığortanın yanına. Və dönə-dönə deyir ki, bunların hamısı bir-bir araşdırılmalıdır. 10-20 mini bir-bir araşdırıb, bir 25 ildə yenə keçirir. Növbəti mövzumuz da Aslan İsmayılovdandır. Həm Aslan İsmayılovdan, həm də ondan müsahibə almağa gedən jurnalistlərdən. Daha dəqiq desək, Aslan İsmayılovdan müsahibə almaq üçün bir-birinə olmazın ifadələr deyən jurnalistlərdən. Aslan İsmayılov qaldı bir kənarda, başlandı nə başlandı. Mətbuata açıq olan Aslan bəy də onları nə qədər sakitləşdirmək istəsə də, məhkəmədə məmurlara qarşı bir şey edə bilmədiyi kimi burada da uğursuzluqla qarşılaşdı. Biz müsahibə götürəyik, lütfən. İcazə verirsiniz. Gel qızım. 51-ci məhkəmə zalı yazılan yer üçün. İxamicam verirsiniz. Onlar mən götürüm, sonra sən çəkərsən. Fərqinə, mən canlı yayımda. Mən, siz canlı yayımdasınız başqa. Mənim müsahibəmə qarışmayın. Bu olmadı ki, sizin ki. Val olmadı ki, sizin ki. Bu nə deməkdir ki? Bu o deməkdir ki, bu nə deməkdir? Onda İlham Əliyev danışanda jurnalistə tək-tək götürsün. Belə şey olar. Qarışma mənim işimə, xahiş edirəm. Nə dəxli var? Mən öz televiziyam üçün götürürəm. Götür, daha sənə televiziya kimdir baxın? Olmaz da, bu belə olmaz. Sənə televiziya 5000 izləyicisi var, məndə 65000-dir. Ay, getsin, 175000 olsun, adını tanıyan yoxdur. Sənəkin də tanıyan var, bilirəm. Rəsul Qleyvan TV-si. Nə sualın var? Verin qutarı, mən gedim. Zəhmət olmasa bağlasın telefonu. Olmaz elə şey. Belə yazı yoxdur. Mən öz televiziyam üçün çəkirəm. O nə deməkdir? Mən axşam aparıb verəcəm onu. O öz sualını cavab. Yox, öz sualını verər alar da. Elə olmur axı.
Allah haqqı. Çəkməsin, belə olmur. Qurban olmasın mən, belə olmuram. Qoşma, şey deyirəm. Ha, yaxşı, danışdır. Danışdır. Sənə sonra görüşəcəm. Sən kimsən ki mənim? Deyirəm də sənə sonra görüşəcəm. Mən sənin üçün hakimlər qoyuram, ha. Başına fikir ver. Aslan mənim. Buyurun, Aslan mənim. Aslan, bir adamları gətirməyin də. Ay, siz görmə deyirəm. Bu adamlar heç kim günahkar deyil. Bu gün baş verənlərdə günahkar. Sən əfərdə olaraq kənardan ölçəkdə onun kimdir ki, etiraf edirsiniz? Xanım, mən öz televiziyamı su çəkirəm. Gedin buradan. Çəkin özünü kim oyanda. Sizdən Bu qarma qarışıqlığın azca sakitləşməsindən yararlanan əsəbi Aslan İsmayılov müsahibə verərək hakimləri yalan danışmaqda susladı. Bu binada əyləşən saxtakarlığa imza atan prokuror Binəqədi prokuror Nazim İmanovdur. Siz özünüz gördünüz ki, bugün məhkəmə, bu artıq 3 aya yaxındır məhkəmə icrası davam edir. Məni bura polis vasitəsilə gətirirlər. Məhkəmə icrasına şahidləri hər dəfə bir nəfər gəlir. Bugünlərim hakim Mirheydər Zeynalov həm qızın yanınızda elan etdi ki, hakim Rəşad Əliyev burada yoxdur, ezəmiyyətdədir. Mən isə deyirəm, hakim Rəşad Əliyev bu dəqiqə o bir nömrəli zalda işə baxır. Yəni, bunlarda abır həyə də yoxdur ki, həm yalladırlar. Vallahi mən bilmədim, burada Aslan İsmayılovun məhkəməsi gedirdi ya jurnalistlərin davası. Bir-biri ilə peşəkarlıq davası edən bu jurnalistlərin söhbətində Rəsul Quliyev də yad edildi. Həmkarına jurnalist etikasından dən vuran xanımın etikadan tamamilə uzaq olan sözlərini isə dilə gətirməyib, elə öz dilindən sizə təqdim edirik. Ha, bilirəm, altından girib oxuyarsa sahnələr yazıblar. Təhsil aldı, heç olmazsa. Mənim təhsilim var. Yoxdur. Mənim təhsilim var. Burada yoxdur. Sən altından nə yazıblar, gedib oxuyarsan. Gedib oxuyarsan. Rəsul Qalayev, Quriyevdir, Rəsul Qalayevdir. 50 dənə partiya düzəltdiyi kimi 50 dənə kanal düzəldi bir yerə qədər. Əcəb eləyib. Əcəb eləyib. Bədbaxsız da ona görə. Bədbax sənsən. 50 dənə partiya buraxıb bədbax. 20, hə, gel özün oxban. Sənə bax olmuşsan. Tərbiyəsiz. Özünsən. Mən təhsil almışam, Bilirəm. Təhsil almışsan, gəl otur boynumda. Yox, və mən nağar almışam. Sən gədəliyin. Gir gədəliyinlə məşğul. Rey getsən, gədə sənin arxanda durandır. Mənim arxamda durandır. Bildim. Yox, Rəsul Quliyev da gədə. Get. Rəsul Quliyevi demişdim, sənə indi. Başına düşdün. Hə, bilirəm. Sənin tayin də gədə. Əşi, o məndən də 5 betərdir. Maşenlik sənin özünsən. Mənim maşenlikliyim, gəl üzümə deyə görüm. Fak qoy ortaq ki, mən maşenlik eləmişəm. Kimin əz? Kimin evinə girdim əz? Tərbiyəsiz sənsən. Tərbiyəsiz sənsən. Şərəfsiz özünsən. Hoppan da. Altına yazılar, girib oxuyarsan, sahnələr yazılar. Gir. Tərbiyəsiz sənsən, hələ yekəsinəsən. Ha, Rəsul Quliyev kim olub, ey? Rəsul Quliyev gələri olub. Ha, Bambılın biri olub, da kim olub ki? Duğut çatardı, gələrdi Azərbaycana. Duğut çatardı, gələrdi. Keçək növbəti mövzumuza. Natiq Adilovun qonağı olan Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimli müxalifətin elə müxalifətin ünvanına səsləndirdiyi fikirlərə münasibət bildirir. Müxalifətdə monopoliya var deyənlərə cavab verən Əli Kərimli bu şayələrin hakimiyyətin trolləri tərəfindən yayıldığını dedi. Hökumətin çox geniş, legal və qeyri-legal troll dəstəsi var və onlar müxalifətə qarşı bu ideoloji təxribatı aparırlar. Bu da onun tərkib hissəsidir. Amma əlbəttə ki, demokratik düşərgənin içindən də ara sıra bu səslər səslənir. Bilirsiniz, Natiq bəy, ən azı xalqımız şahiddir ki, birincisi biz heç vaxtı öz ambisiyamızı aparıcı məsələ kimi ortaya qoymamışıq. Şəxsən mən heç zaman mən lider olmalıyam, mən prezident olmalıyam kimi bir iddia ortaya qoymamışam. Əksinə, hətta öz tərəfdarlarımızdan çox saylı tənqidlər alıram ki, buna görə Əli bəy, iddianızı ortaya qoyun, vəd verin insanlara, deyin ki, mənəm lider və s. və ilaxır, amma mən bunu eləmirəm, bunu doğru bilmirəm.
Əli Kərimli cəmiyyətdə tez-tez səslənən müxalifət niyə birləşmir sualına da faktlarla cavab verdi. Demək olar ki, əksər seçkilərdə biz müxalifətin birlikdə hərəkət etməsini təmin eləmişik. Bax, elə həmin haqqında danışdığım 2005-ci ildə azadlıq blokunu yaratdıq və birlikdə hərəkət elədik. 2008-ci il prezident seçkilərini o zamanın bütün potensial prezidentliyə namizədləri 5 nəfər bizim təşəbbüsümüzlə bir araya gəlib boykot elədik. 2009-cu ilin referendumunu birlikdə Qarabağ və Respublika Birliyi yaradıb, birlikdə deməli ona qarşı biz kampaniya apardıq. 2010-cu ildə AXCP Müsavat seçki blokunu yaratdıq və əsas müxalifətin birgə hərəkətini təmin elədik. Sonra İctimai Palatanı qurduq. Sonra 2013-cü ildə Milli Şuranı yaradıb seçkilərə birlikdə getdik. 2015-ci ildəki parlament seçkilərində faktiki hamılıqla boykot elədik. 2018-ci ilin növbədən kənar prezident seçkilərində hamılıqla boykot elədik. Düzdür, 15-ci ilin parlament və 18-ci ilin prezident seçkilərini əvvəlcə biz Milli Şura Xalq Cəbhəsi bir mənalı şəkildə boykot edəcəyimizi bəyan elədik. Amma bir müddətdən sonra digər müxalifət partiyaları da analoji qərarları verdilər. Yəni biz birlikdə hərəkət eləmişik. Meydanlara çıxan zamanda da çalışmışıq ki, hər zaman yanımızda başqa müxalifətçilər olsun. Zəngilanın işğalı haqqında suallara cavab verən Əli Kərimli, gündəmin əsas mövzusu olan şəhid ailələrinin qanpulu məsələsinə görə incidilməsinə də toxundu. Əli Kərimli vətəndaş olaraq hakimiyyətin yerinə utanc hissi duyduğunu dilə gətirdi. Şəhid ailələrinin başına gətirilən, Qarabağ qazilərinin başına gətirilən bütövlükdə millət olaraq hamımız üçün xəcalətdir. Mən şəxsən dövlətim adına utanıram. Dövlətim adına xəcalət çəkirəm. Milyardları bütün dünya boyunca təyinatından kənar xərcləyən, oğurlayan, offshorelara daşıyan, ən mənasız layihələrə yatıran, başqa ölkələri varlandırmaqla fəxr edən hökumət bu torpaq üçün, bu millət üçün canından keçmiş 2500 nəfər şəhid ailəsini salıb küçələrə. O valideynlər 25 ildə olmazın əziyyətini çəkiblər. Onlar indi də övladlarına qan pulu tələb etməli deyirlər. Bu bizi utandırır. Onların indiyə qədər bütün problemləri həll olunmalı idi. Yaxşı 25 il ərzində bunu etməmsizsə, indi heç olmasa, güya gözə kül üfürmək üçün prezident sərəncamı verilib. İndi heç olmasa edin. Bu 2500 nəfər adamın hamısının bir yerdə qan pulusu 15 milyon dollar eləyir. 15 milyon dollar bunların bir bazarlığının qiymətidir. Heç bir təyyarəsinin, bir yaxtasının da qiyməti deyil. Amma utanmadan bu şəhid ailələrini salıblar küçələrə. Hər gün onlar orada aksiya keçirirlər, burada aksiya keçirirlər, onları aldadırlar, qəbul eləmirlər, yalan vədlər verirlər, ayıb olsun. Bugünlük bu qədər. Yenidən görüşmə ümidi ilə öz-özə yaxşı baxın.